Cəbrayıl rayonunun Göylər kənd sakini İsmayılov Aqil Əbilcanoğlu. Gördüyünüz bu ev mənim atamındır, 68-ci ildə tikilib, atamın 80 yaşı var. Yəni bu nəsil evlər hamısı belə tikilib. Önü şişəbənd olur, yəni qoşa kəllə otağı, nə bilim nə, belə tikilib evlər. Belə bu keçən il fevral ayında olan zəlzələ nəticəsində ölkəmizin başçısı cənab prezidentimiz Şamaxı rayonunu ziyarət edir. Şamaxı rayonunun dağılmış evlərin bir neçəsi ilə tanış olub, əhali ilə görüşüb və sərəncam verib ki, ziyan çəkmiş. Əhalinin bu ziyan çəkmiş təbəqəsində kömək olmuşsun. Yəni divarlara yazırlar təmiri. Hansı ki, bu divara deyir, armatırla deşik açacaq, bağlayacaq, şikatur vuracaq, bu ilə də bu ev təmir olmuş olacaq. Hansı ki, bunun bir nəsi fundament dağılıb artıq, yoxdur burada fundament. Şamaxı rayonuna təyin edilmiş, təhkim edilmiş bu Həsən bəydəki insanların elə bir əsəbi ilə oynayır. Bu günlər insanların nervi ilə oynayır. Bilmirəm, bir alver bazar açıblar özləri üçün kimin. Haradasa vəzifəli bir insanın, əgər qohumun evi bu vəziyyətdədirsə, heç bu vəziyyətdə deyil, ümumiyyətlə ev olmayan yerdə evlər tikirlər. Bir yüngül xəta almış evləri ev tikirlər, yenidən bərpa edirlər, tikirlər, verirlər yaşamaq üçün. Amma bu vəziyyətə düşmüş ev, biz kimsəsiz üzvdəyik. Mənim atamın 80 yaşı, anamın da 80 yaşı olduğuna görə bu ev bu vəziyyətə düşür. Bu vəziyyətdə olan evə təmir yazırlar. Hər həftənin ikinci, birinci, dördüncü günləri gedirik. Məmurun qəbuluna, müəllimin bəyin qəbuluna hər dəfə bir kağıza yazır. Olsun ki, biz gələndən sonra cırıb atır. Çünki gələn həftə gedəndə biz o adam yenə bizi tanımır. Yəni görmürük o yazdığı, qeyd elədiyi o kağızı ondan sonra tapşırdığım, göstərdiyim. O deyək bu vəziyyətdə. Bu evin çölünü gördünüz, bu da evin içidir, evin hər yan belədir. Bərpaçılar, təmirçilər gəlir, bu divara əncam eləyər. Divarı biz düzəldərik, deyirlər bu düzəl divarları. Yəni, o birisi otaqdan görmüşdünüz bu partdağı. O da bu otaqdadır, həmin partdağı, deməli otaq o tərəfdən də partdağıdır, bu tərəfdən də. Bunlar nə ilə təmir eləyəcək? Yəni, bu gördüyünüz bu hissiyyət, təmirçi gəlir, hansı ki təmir eləməyə kiməsə tapşırıblar, o da alver məqsədinə, qazan məqsədinə gəlir. Deyir, bu hissə bu evdən ayrıdır, heç burada sənətdə göstərilmir. Yəni, buranın tikilməsi, bu gördüyünüz bu dağılan yerin tikilməsi nəzərdə tutulmur. Bu ev əvvəldən belə tikilib. Bu məsubut eləməyə çalışır ki, bu belədir, bu nəzərdə tutulmur. Yox, bu da nəzərdə tutulmur. Sonra bunun, yəni, dam örtüyü də nəzərdə tutulmur. Yəni, pol da nəzərdə tutulmur. Bəs nəyi təmir eləyirsən, nəyi bərpa eləyirsən, deyir bu divara deşik açıb armatur qoyacam, sonra onu bir-birinə qaynaq eləyib şey eləyəcəm, nədir, şikatur vuracam. Bu ilə bizim evimiz güya təmir olacaq, bu da nə bilim, nə vaxt olacaq, bilmirəm. Fevral ayından mənim atam, anam bu evdən çıxıb, artıq qış gəlir, qış gəlir, bugün sabah qış gəlir, nə harda yaşayacaqlar bu insanlar, mən bilmirəm. Bu vəziyyətdir biz. Mən xahiş edirəm, aidiyyəti təşkilə, prezidentimizdən xahiş edirəm ki, bir sərəncam çəksin. Bunlar alver eləyirlər burada, kimin imkanı var ondan pul alırlar, kimin adamı var onun adamına görə eləyirlər. Məhkimlər, biz ikimlər qalmışıq, biz əyəq altındayız, ancaq bu yollarda. Fevral ayından bugünə qədər ancaq təpik döyürük, Şamaxı göylər, Şamaxı göylər, gedirik, gəlirik. Baxan yoxdur bizim dərdimizə. Bura, bu deyir, nəzərdə tutulmur bunu, bu nəzərdə tutulmur, deyir, bu belə olmaz, deyir, bu nətər, bu sonradan tikmişəm, deyir, bu nətər sonradan tikilə bilər ki, bu evin, yəni filəkəni budur, giriş yeri budur. 68-ci ildə tikilib bu.